Kəbir Azərdən deyirsiniz, bir söhbət eləyim. Allah ona da rəhmət eləsin. Nizami Rəmzi ilə nə tərəm olub onu tanışdı oğlum. Mənim eşitdiyimə görə rəhmətli Nizami eşitmişəm ki, Nizaminin bu zonada Əbdülkərim adlı bir dostu oğlum var idi. Sonra ağası dostu da var. İndi həmin adam sağdır ağası. Əbdülkərim ilə rəhmət edib gedməyib. Əgər rəhmət edibsə Allah rəhmət eləsin. Yəni ki, onda kəbir uşaq olub. Yəni cavan uşaq olub. Orada o gələn qonaqlara orada çay zad paylayarmış da. O vaxtları. Onun da təbi olub da. Eləncə, məsəl üçün, tanışlıq veriblər Nizami ilə, tanış olublar. Sonra bunların tanışlığı dostluğa çevrilib. Sonra ki, həmkar olublar. Rəhmətli Baməzə adam idi Kəbir. Gələndə Sovetskiyə Nizami ilə gəlirdi, tez-tez gəlirdi, ailəsində gəlirdi. Nizami deyirdi ki, sataşırdı da, zarafa deyir ki, biz sən öləndən sonra meyxananın şahı mən olacaq. Nizami rəhmətli deyirdi ona ki, elə şey yoxdur, gedəndə sənə də özümlə aparacaq. Həqiqətən də eləncə oldu. Elə bir ürəyinə damışdı rəhmətli. İkisi də bir yerdə dünyasının başını dəyişdilər. O rəhmətli Kəbirin də o ləqəbi var idi, Azəri ləqəbi. O ləqəb də bu zonanın məşhur Qəzərxan olub, şairi olub, Məşəd Azər. O ləqəbi də onun ləqəbini getirirdi özünə, təxəllüs. Yəni, Kəbir Azəri. Hələ hətta onun haqqında meyxana deyib, rəhmətli Məşəd Azərin, bu zona kəndinin Məşəd Azəri şeiri qəzər yazmaq olub, Şakəri. Onun da rəhmətliyin nəvəsi var idi, Rəhmağa Boz Oğuzgöylü. O meyxana kitabının ərsəyə çıxmağında onun böyük rolu var idi. O kitabın da naşiri olub, 215 qaylı studiyası var idi o vaxtları. Bir gün də bizi dəvət elədilər ora, bu zonada, Kəbir günün xalası oldu ilə veriliş çəkilib. Məşəd Azər orada mənə tanımırdı, Məşəd Azər. Bunların məlumatı var idi ki, o kitab çıxacaqda ərsəyə hələ toplanılırdı da. Şairlərin, meyxana deyənlərin şeirləri, qəzəlləri toplanırdı, meyxanaları toplanırdı. Orada mənə gördü, bir yerdə meyxana dedik. Kəbir Azəri rəhmətli idi, Nizami Rəmzi idi, mən idim. Meyxanam xoşuna gəldi, mənə dedi ki, sənin də yazıların varsa getirginə, gəlginə. Rəhmətli çox yaxşı kişilərin biri idi. Hələ bu zonada məscidə gedən yolda olurdu. Neysə nə başı ağradım, axırı mən də bir neçə dənə meyxanamı topladım, apardım, verdim ona. Həmin o meyxanalar da işıq üzü gördü o kitabda. İki dənə meyxana kitabı var o vaxtları. Birini bıraxıb onun Rəhmağa Boz Oğuzgöylü deyil, naşiri, o birisi başqa adam bıraxıb. O da balasalıq var idi, balasalıq. O bıraxdır bu kitabı. O da şair idi, rəhmətli. Yəni, Kəbir Azəri çox baməzə adam idi da. Cavan da rəhmətli dünyasını dəyişdi. 37 yaşı yox idi dünyasını dəyişəndə. Nizami Rəmzinin 49 yaşı var idi, təzə olmuşdu. Dekabrın 20-sində Nizami Rəmzinin 49 yaşı oldu idi. 19-da dünyasını dəyişdi, 20-sində torpağa tapşırıldı şəhidlər günündə. Kəbir Azərinin də ki, yaşı may ayında yetişirdi, 37 yaşı. O vaxtı dalğa verilişi var idi, mən bir adıma gələr gəlməz. Radio Sara verilişi var idi, dalğa verilişi var idi. O vaxtda getdi evlərini çəkilik elədilər. Bu zonanın axında gəlmişdi, orada Nizami Kəbir haqqında söhbət elədi. Yəni, o çox cavan deyişib dünyasını. Hətta o, demirəm ki, Nizaminin dostu var idi, ağası. Sağlısına Allah sağ eləsin. Mənim də zənnim də sağ olmalıdır. Deməli, iki dənə qəbir qazmışdılar. Bu zonada da, bu zona məsəlində yublarlar hər ikisini. İki dənə qəbir qazılmışdı, yanbayan ki, bir yerə dəfn eləsinlər. Elə oldu ki, gəldilər anasına dedilər, anası dedi ki, mənim yaşlı adamım, yolum uzaqdır, mən nətər gəyib gələcəm, oğlumu ziyarət edəcəyəm. Yoxsa iki dənə qəbir qazmışdılar, ikisini də bir yerə dəfn eləsinlər. Elə oldu ki, anası razı olmadı, Nizami Rəmzinin köynə qəbir sana dəfn elədilər, rəhmətli Kəbir də bu zonada. Allah əksini rəhmət eləsin, ruhları şad olsun, Allah o dünyalarını versin. Yəni, Kəbir də ki, özünə məxsus bir şair idi, özünə məxsus insan idi. Allah rəhmət eləsin.